Azərbaycanda 3-cü Innovik İnnovasiya Həftəsi bugün rəsmi olaraq öz işinə başladı. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı, İnnovasiyalar Agentliyi və digər qurumların baş sponsorluğu ilə baş tutan İnnovasiya Həftəsi ölkəmizdə hökm sürən koronavirus pandemiyası ilə əlaqədar onlayn keçirilir. Layihənin əsas məqsədi innovasiya ekosisteminin formalaşması prosesinin sürətləndirilməsi, gənclərin innovasiya sahəsinə marağının artırılması, o cümlədən startap ideyaların reallaşdırılmasına dəstək göstərilməsidir. İnnovasiyalar həftəsinin ilk tədbiri I2B ideyadan biznesə layihəsi oldu. Innovik çərçivəsində WorldNet Summit adlı beynəlxalq onlayn konfransda keçiriləcək ən böyük onlayn texnologiya tədbiri olan WorldNet Summit beynəlxalq təşkilatları, dövlət qurumlarını, ictimai təşkilatların nümayəndələrini, mikro, kiçik və orta sahibkarları, investorları, ekspertləri və startapçıları bir araya gətirən mühüm platformadır. Dünya şöhrətli, tanınmış olan spikerlərin iştirakı planlaşdırılır. Onların sırasında Apple şirkətinin təsisçisi, həm təsisçisi Steve Wozniak iştirak eləyəcək. Robot Sofia yenidən yeni bir versiyasını təqdim edəcək. Bu dəfə tək yox, özün yaradıcısı ilə birgə David Hanson da iştirak edəcək. Ümumiyyətlə, innovasiya sahəsində əsas məsələlərdən biri startaplara investisiya cəlb olunması məsələsidir. Və bunu nəzərə alaraq bu ildəki WorldNet Summit-də çoxlu sayda xarici investor var. Venture investisiyalarla crowdfunding platformaların təsisçiləri iştirak edir və bu Azərbaycanda fəaliyyət göstərən və ümumiyyətlə regionda inkişaf edən startaplar üçün bir fürsətdir, imkandır, onlarla əlaqə yaratmaq, onların fikrini bilmək, ümumiyyətlə özlərinə investor tapmaqdır. İnnovasiya həftəsində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Mətbuat Hesablama Mərkəzinin təşkilatçılığı ilə Smart Cell üz tanıma proqramı da təqdim ediləcək. Bu proqram İtaliyanın Naples Federico 2 Universiteti ilə birgə yaradılıb, məqsədi fərdi məlumatların təhlükəsizliyinin təmin edilməsidir. Smart Cell əsasən maliyyə sektorunda mobil operatorların fəaliyyətində istifadə olunması nəzərdə tutulur. Smart Cell proqramının dövlət və özəl sektorda tətbiqi də planlaşdırılır. Bundan əlavə, Azərbaycana məxsus digər layihələrin də Innovikdə təqdimatı keçiriləcək. Qeyd edək ki, Innovik İnnovasiya Həftəsi dekabrın 19-nadək davam edəcək.